Yəni Mət bəy, biz geniş bir bəyanatla çıxış eləyib bu seçiciləri nəyə görə boykot etdiyimizi əsaslandırmışdıq. Və orada əsas altı cızılan fikirlərdən biri bu idi ki, ümumiyyətlə bu seçkilərdə səsləri saymaq, səslərə nəzarət etmək üçün heç bir minimal imkan yoxdur. Seçki komissiyaları tam olaraq rejimin nəzarətindədir. O komissiyalarda müxalifətçilərin hər hansı bir iştirakı yoxdur. Hətta hansısa müşahidəçiləri ora göndərsən də onları seçki qutusundan, səslərin sayıldığı yerdən bir 10-15 metr kənarda əyləşdirirlər. Hətta yerindən qalxmağa da qoymurlar. Belə deyək, həmin o saxtakarlığa müqavimət göstərmək istəyən müşahidəçiləri də ümumiyyətlə məntəqədən çıxarırlar. Yəni, bir halda ki, demək ki, seçki qutusundan çıxan bülletenlərə nəzarət imkanı heç kimdə yoxdur, nə müxalifətdə, nə də yerli müşahidəçi də yoxdur orada. Heç kimin nəzarət imkanı yoxdur ki, o bülletenlərə nə yazılıb. Belə bir şəraitdə o bülletenlərə nələrisə yazmaq, güya onu korlamaq barədə iddialar özünü doğrulda bilməz. Çünki o yekun protokolda öz əksini tapmır. Onun şahidləri olmur. Yəni üst-üstə nə qədər olsun bir neçə yüz adam tutaq ki, özünün belə deyək korladığı, etibarsız etdiyi, yaxud üstünə özünün simpatiyası olan, seçimi olan siyasətçiləri yaydığı, yazdığı bülletenləri şəklini çəkib çıxardıb. Bu nə qədər adam bunu eləyib? Bəlkə bir neçə yüz nəfər adam. Bir neçə yüz nəfər adam milyonların iştirak etməli olduğu seçki prosesinə necə təsir edə bilər ki? Ona görə də biz öncədən deyirdik ki, bir halda ki, prosesə nəzarət imkanı yoxdur, bir halda ki, yerli müşahidəçilərdə olmayacaq bu seçki kampaniyasının müşahidəsində, o cümlədən səslərin sayılmasının müşahidəsində. Belə məqamda bütün başqa ölkələrin təcrübəsi də göstərir ki, hamılıqla boykot, seçki məntəqələrinə gəlməmək ən yaxşı boykot üsuludur. Çünki belə seçkilərdə insanlar o bülletenləri işarələməklə yox, ayaqları ilə səs verirlər. Əgər avtoritar rejim, artıq totalitarizmə keçməkdə olan keçmiş rejim bütün hüquqları, azadlıqları məhdudlaşdırıbsa və tam nəzarətində olan bir seçki tamaşası qurubsa, sənin ən yaxşı eləyə biləcəyin esas həmin bu saxtakarlıqda iştirak etməmək olacaq. Həmin bu saxtakarlığın bir parçası olmamaq olacaq. Yalanla yaşamamaq olacaq. Yoxsa ki, mən özümə təsəlli verim ki, getdim orada, mən özüm istədiyim qeydləri apardım bülletendə, onu axı nəzarət eləmək mexanizmi yoxdur. Hani varsa o mexanizm, qoysunlar ortalığa. Yekun nəticələrdə öz əksini tapdı mı? Nə qədər çoxlu sayda insan protokolları etibarsız eləyib, nə qədər çoxlu sayda insan protokollara özünün arzularını yazıb. Onu ifadə eləmək, ona nəzarət eləməyin mexanizmi belə yoxdur. Və çox təəssüf ki, demək, çox az sayda insan da həmin o kənardan verilən ideyaları reallaşdırdı ki, bülletenlər çıxarılsın. Əgər bülletenlər, hə, bəlkə yüz minlərlə insan bülletenləri korladığını çıxarsaydılar, o yeni bir situasiya ola bilərdi. Amma yoxdur. Bunlar da yoxdur Azərbaycan şəraitində. Çünki hətta mən əminəm ki, cəmiyyətdə qorxu o qədər çoxdur ki, baxmayaraq ki, məsələn, o çağırışları on minlərlə, yüz minlərlə insan izləyirdi. Amma hətta onlar o korladıqları bülletenlərin şəklini çəkməyə də qorxurdular. Yaxud onu korlamağa qorxurdular. Adamları elə qorxudublar ki, hər yerdə güya kamera var. Hətta o bülletenləri də bütün demək arzulayanlar korlaya bilməyiblər. Korlayanlar şəklini çəkməyə qorxublar. Ona görə də bilmək lazımdır ki, belə bir total nəzarətin olduğu ölkədə ən yaxşı boykot ayaqla edilən boykotdur. Getmirsən seçki məntəqəsinə. Gözlə görünür, kənardan görünür ki, seçkilərə gələn insanlar azdır. Fikir verin, hökumət özü də bizim haqlı olduğumuzu ortaya qoydu. Hökumətin bütün təbliğatı məhz onun üzərində qurulub. Hətta hökumətin beynəlxalq lobbiçiləri də, pul verib gətirdiyi müşahidəçilər də ağızlarını açan kimi nə ilə demək təbliğ edirlər bu seçkiləri, bu saxta seçkiləri? Deyirlər ki, çox adam iştirak elədi bu seçkilərdə. Hökumətin bütün oyunu çox adam iştirakı görüntüsünü yaratmağa yönəlmişdir. Ona görə də motivindən asılı olmayaraq seçki məntəqələrinə çox adamın getməsinə edilən çağırışların hamısı zərərli oldu. Prinsip etibarilə bir daha vurğulayıram. Motivindən asılı olmayaraq o kim hansı motivlə eləmişdi, onlar öz çağırışlarında motivlərini izah eləyiblər. Bilirsiniz onu. Amma motivindən asılı olmayaraq hökumətin arzuları ilə, hökumətin görmək istəkləri ilə, istədikləri ilə eyniləşdi həmin çağırışlar.
Çünki hökumətə də lazım idi ki, nə məqsədlə olursan ol, gəl məntəqiyə. Onsuz da səsləri sayan olmayacaq. Onsuz da o bülletinlərin əsasında yazılmayacaq protokollar. Protokollar öncədən prezident aparatında müəyyənləşib, rəqəmləri özləri hesablayıblar. Oradakı o təyin elədikləri saxta, demək, rəqiblərin baxıblar müəyyən meyyarlara görə onlara hansınasa nə qədər səs yazılmalıdır, öncədən müəyyənləşir. Bunların hamısı şəxsən İlham Əliyevin iştirakı ilə müəyyənləşir. Mən buna heç bir şübhəm yoxdur. Və ona görə də guya ki, o bülletinlərdə nələrinsə yazılmağı, yazılmamağı, səs verilməsi, verilməməsi nə isə təsir edəcək, o özünü doğrultmadı. Və dünya təcrübəsində də bu belədir. Bilirsiniz, Misirdən Venezuelaya qədər, dünyanın hər yerində. Əgər müxalifət seçkiləri boykot edirsə, əgər o seçkilərdə real alternativ yoxdursa, o zaman bir mənalı şəkildə insanlar həmin seçkiyə getməməyə çağırılır. Çünki seçkidə əhalinin əksəriyyətinin iştirak etməməsi ən yaxşı görünən haldır. Cəmiyyət də bunu aydın görür, beynəlxalq ictimaiyyət də bunu çox aydın görür. Çünki dəqiqliyi ilə içəridə baş verənləri müşahidə eləmək imkanı hər kəsdə olmur. Amma insanların kütləvi şəkildə prosesə qatılmadığı kənardan görünür. Eybi yox, hətta müəyyən çağırışlar olsa da, mütləq əksəriyyət azərbaycanlılar onsuz da bu seçki prosesini və seçki gününü boykot elədi. Hər kəs gördü ki, məcburiyyəti olmayan, hökumətin təzyiq edə bilməyəcəyi vətəndaşlar bu seçkiyə getmədilər. Kimlər getdilər? Ya məcbur edildilər, yaxud da deməli, onların hansısa maraqları var idi, hansısa vəzifəli şəxsin ətrafı idilər, yaxınları idilər. O vəzifəli şəxsin oğurladıqlarından onlara da pay düşürdü. Onlar öz həyatlarından qismən razı idilər ki, biz milyonlarla digər Azərbaycanlıya baxanda yaşayırıq bu ölkədə. Ona görə də eybi yox, qoy bu korrupsiyoner sistem qalsın, eybi yox, qoy bu milyardlar oğurlanıb offshore-lara daşınsın, eybi yox, qoy bu millətin başının üzərindən o dəmir yumruq əski olmasın, hər kəs şərlənsin, tutulsun, amma mən top yaşayayım. Çox təəssüf ki, bu düşüncəni daşıyan Azərbaycanda təəssüf ki, bir neçə yüz min nəfərdə insan var. Və onlar hamısı birlikdə həmin o təqribən 20%-ə yaxın iştirakı bu seçki prosesində təmin elədilər. Amma yenə də Azərbaycan xalqı özü gördü bunu, ilk növbədə xalqın görməsi vacibdir. Və dünya birliyi də xəbərdar oldu ki, bu seçki prosesi bir daha göstərdi. Azərbaycandakı rejimlə xalq arasında uçurum artıb və sadə insanlar, hökumətdən asılı olmayan insanlar, işsiz insanlar, mütləq əksəriyyəti bu prosesə qatılmadı. Onlar başa düşdülər ki, bu ölkədə sanki iki fərqli Azərbaycan var. O yeyib, talan eləyib, oğurlayıb, offshore-lara daşıyanlarla həmin bu əzab, səfalət içində yaşayan insanların həyatı bir-birindən tam fərqlənir. Və ona görə də həmin bu işsizlik şəraitində, yoxsulluq şəraitində yaşayan milyonlarla insan bu seçki prosesinin ona qatqısı olduğunu düşünmədilər. Və onlar bizim çağırışımıza görə demirəm, bütövlükdə bu seçki prosesinə inam olmadığına görə, bu seçki prosesinin heç nəyi dəyişmədiyini bildiklərinə görə prosesi boykot elədilər. Demirəm ki, xüsusi qərar verib boykot elədilər. İnamsızlıq səbəbindən bu ölkədə seçki yolu ilə nəyinsə dəyişəcəyini görmədiklərinə görə bu prosesə qatılmadılar. Amma nəticə etibarilə bu faktdır ki, ölkə əhalisinin, seçicilərinin 80%-ə qədəri, deməli, İlham Əliyevin rəhbərliyi ilə keçirilən bu seçkilərin bu xalqa nəsə verə biləcəyini düşünmədilər və bu prosesdə iştirak etmədilər.